Heç fikir vermisiniz, gün ərzində gərgin olduğunuz zaman birdən başınızda ağrılar yaranır. Baş ağrıları ən aktual problemlərdən biridir. Bugün sizə həmin problemin tam təbii çarəsindən danışacağam. Baş ağrılarının ən kəskin forması miqren, müalicəsi mümkün olan nevroloji xəstəliklərdəndir. Xanımlarda kişilərə nisbətən daha çox rast gəlinən bir problemdir. Miqrenin əlamətləri bunlardır. Başın yalnız bir hissəsində kəskin ağrının yaranması, ağrının çırpınır olub orta və şiddətli səviyyədə olması, ürək bulanma, gözdə görmə problemlərinin yaranması, 4 ilə 72 saat arasında ağrının davam etməsi və bu kimi xəstələrə işıq və səs daha çox təsir edir. Miqrendən azad olmaq və gündəlik fəaliyyətinizi daha rahat yaşamaq üçün sizə bir neçə faydalı məlumatları paylaşacağım. Bunları mütləq etməlisiniz. Mütəmadi olaraq idman etmək, stresdən uzaq olmaq, yuxu sisteminizə, çəkinizə fikir vermək və ən əsası Tianqi brendinə məxsus İKAM məhsulunu istifadə etmək. Bu məhsulun möcüzəvi xüsusiyyətlərini ilk istifadədən artıq hiss edəcəksiniz. İKAM gel məhsulu miqren ağrılarını aradan qaldırmaqla yanaşı, beyin qan dövranını yaxşılaşdırır, keçirilmiş stresi, şoku yaddaşdan silir, beyni və ürəyi oksigenə təmin edir, ən əsası asıqlıq yaratmır, beyni dondurmur və bu məhsul birbaşa miqren və əsəbi tam aradan qaldırmağa sizə tam təbii şəkildə kömək edəcək. Məhsulu əldə etmək və ətraflı məlumat almaq üçün mənimlə əlaqə saxlaya bilərsiniz.